Millət vəkili Qənilə Paşayevanın müalicəsi davam etdirilir. Bu barədə trendə millət vəkilinin yaxınları deyib. Ümumi vəziyyətinin ağır olaraq qiymətləndirildiyini bildiriblər. Qeyd edək ki, Qənilə Paşayevanın vəziyyəti orta stabil olaraq qalır. Qeyd edək ki, millət vəkili Qənilə Paşayeva bazar günü komaya düşüb. Qənilə Paşayeva mərkəzi klinik xəstəxanaya yerləşdirilib. Hazırda orada müalicəsi davam etdirilir. Deputatın dərmandan komaya düşdüyü bildirilir.